Assalamu alaykum, Şöxtül abunatçıları. Bugün sizlere növbətdəki cay ornalarından yenən birisini görsətəmiz. Bu cay ornu Dürməndə caylaşqan. Ava, Dürmən. Ürgənç tumanı Dürmən qısaqan. Dürmən, ava. Aeroportunu Tiyində caylaşqan əkən, bir an tərəfdən gəlsəniz də yenə Çəkkə Balıqxana, Ürgənç City bol yatır. Bir an tərəf, şundan girib gəlsəniz də, iş orədə 500 metr kvadrat mı bu? 532 dokumentdə, 600 etsə boladır. Dokumentte. 600 metr kvadrat cay ornu satıladayken şunu sizlere göstertip danıştırıp çıkamız. Bir yerində svetle geldi durdu. Svet gaz ne? Gaz indi gələdi. Gaz indi gələdi. City yatır bəbi gələdi. Su ne? Su var. Su var. Arkası atızlıq axı. Ava bir atızlıq. Bəbi anladan əməli köçə düşüb gələn ki. Həli bir eləməli köçə oldu. Dokumentalini 532 kvadrat. Araq çıxıbam salıversə boladı. Salıversə inəndə çıxıb qoydular qoyunə. Bir yerdə bir 3 cay ornu çıxadı. Bax, indi şunun da 3 düşədi şölə. 3 düşədi ikən. Şunun caydan. Bir an yana köçə boladı şunun insana. Taza xocalıq həm bir. Taza xocalıq. İşür satıladı ikən. Fundament bol durdu yana. Sokul az qına yeri oralğa. Neçə sonda istə bir yerini? 200 qaytıb bərəmiz. 200 milyon. Ava. Şu duruşu. Gəlişəmiz ava. Ya arzan boladı ikən qüslən ki onda. Bu zəhər yox. İndi şu ya gaz yok hesabına. Gaz yok ava. Gaz bolsa bir daha. Peki gaz gelir o? Gelir şu yıl. City bolsa. City gelir anık. 100% gelir o. Sizlerde bu cay almaştırış, maşı almaştırış variantla mı? Yok. Nah pula satacaksın. 200 milyon deyiz şunda. 200 milyon. Kayıt verilen mi? Gelişemiz ava. Yine cay onun alamanda sezde miyeste zor. Yan başına maşin bazar. Maşin bazar. Giyin bazarına gelip bir deli bir ayın. Giyin bazarına gelip. Giyin bazarına gelip. Şunu da bir gelip mış mış. Center bu gitarlık mı? Ava. Ha. Maşin bazarı yine bir adam. İş oradan çıksanız da ucun maşin bazar. Yine satıladı. Svet geldi tuttu. Svet 3 mi daxil ekin? Kendinden kem uçadı be. Telefon numarası ne tip ötün 97'lik. 97. 453. 453. 50-45. 50-45. Yine şu numara telefon olup sodalaşıp ala veresle. 200 milyon da tuttular. Kaytıp verilirdi. Kaytıladığın yeri bu. Hava. İşan tərəfdən daş bazara qarab çıxıb getirilədi. Yengi bazar. Maşin bazarını yanı. Taza maşin bazarı. Bir anda aeroporta qarab çıxıladı. Aeroport deyil, aeroport deyil özü. Dişördən özü samolyot uçurdu. Görə də o, pastan işin samolyot tədi. Aeroportun deyil.